Salam, əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, əziz böyük ailəmiz, bugünə olan birinci videomuzu çəkirik. Çəkilişimiz birinci Qarabağ qazimiz Natiq qardaşın həyətindədir. Burada gedən işlərlə bağlı inşallah sizlərə çəkiliş vasitəsilə məlumat verəcəyik. Hər birinizə Allahdan uzun ömür, can sağlığı arz edirik və videomuzu bəyənib paylaşmağınızı hər birinizdən xahiş edirəm. Dəyərli dostlar, əziz izləyicilər, Hüseyn Bala üçün maddi yardımlar göndərilib, Şəhliyar qardaş üçün maddi yardımlar göndərilib. İnşallah ikinci videomuzun sonunda səsləndirəcəyik. Çünki birinci videomuzun vaxtı az olur. Yəni biz evimizdən saat 10-da çıxırıq. Yəni cəm şəkildə bizim 2 saat vaxtımız olur. Yəni 11-12. Yəni bu 2 saat müddətində biz videomuzu çəkib və 2 saat ərzində də onu hazırlayıb saat 2-yə qədər efirə verməliyik. Onun üçün də vaxtımız az olduğu üçün birinci çəkilişimizə hesabat, yəni göndərilən yardımları səsləndirmək olmur. Həm də istəyirik ki, elə hər gün gün ərzində bir dəfə, yəni günün sonuna qədər kim maddi yardım edibsə səsləndirək. Dünən yardım edən insanları göndərdiyi yardımı səsləndirə bilmədi. Dünən yorğunluq oldu. Bildiyiniz kimi Ağdam şəhərinə getmişdik. İşğaldan azad olunmuş torpaqlarımızda Samay nənə əskərlərimizə növbəti dəfə öz əlləri ilə pişirdiyi plovu apardıq, çatdırdı və yolumuz uzaq olduğu üçün çatdırıb efirimizə göndərilən yardımları səsləndirə bilmədi. İnşallah ikinci videomuzun sonunda səsləndirəcəyik. Natiq qardaş, salam, sabahın xeyir olsun. Salam, mələkim, xoş gəlir, hamınızı, hamınızı salamlayıram. Vəziyyət gəlmədi. Vəziyyət yaxşıdır, şükür Allah. Sizin sayənizdə hər şey yavaş-yavaş gedir. Təşəkkür edirəm. Allahımızdan razı olsun. Allahımızın köməyiniz olsun. Minnətdaram. Ağdam istiqamətində döyüşlərdə olmuşsan, Ağdam istiqamətində. Yox, ancaq Ağdərə bölgəsində. Elə biz dünən təxminən o istiqamətdə idik. Çıldırana qədər. Bəli, bəli. Ağdam tərəfdə yox. Üzümçü, salxozu deyilən. Eşitmişəm, eşitmişəm, amma olmamışam. Oralarda nəsə tikinti zad bir şeydir davam edir, yoxsa? Yox, hələ ki, nəysə. Nəysə. Aydınlıq. Hə, görən ay Allah, bu sabahın xeyir, Şahnaz bacı, necəsən? Çox sağ olun. Hanı bizim bu Hüseyn balamız? Hüseyn balanı yola getmişdi, getdim əlinə yasivət aldım, getdim, dedim istidir. Gəncəl yasivətlə qoydum zala. İndi mən bəyəqlarım gəlirəm, yolda böyük qızın Erzanı görürüm, mağazına çatır, deyirəm, hara getsin Erzan? Deyir, eşinəm, mağazına gedirəm, deyirəm, mən gözləyirəm, get nə arzansa al, get gedir, deyir, yox, sən get, mən tez gələcəm, tələsirəm mən. Tələsirəm, mən indi çatdı yaşan qədər. Hə, deyir, eşinəm, sən gedir, mən tez gedəcəm, mən tələsirəm. Allah sizi güldür. Fikirləşdim, deyir, yəqin maşından sürətli gələcək də o. Allah sizi güldür, yaşan qədər. Bizdə bir Şanaz bazı, Allah rəhmət eləsin. Nənə olubdu. Adım tapsam deyəcəm, tapmasam deməyəcəm. Bu elə bil, işini görə-görə deyirəm ki, gördüm ki, ürəyə nasıldır, istəyirəm elə ürəyə nasılsın. Çox sağ olun. Bunun elə bil, uşaqları soxdu. Allah can sağlığı versin. Bu da Ağalı kəndi var, bizim deyil, bu Əsəd Sultanın olduğu kənd. Elə bil, orayla Sovetliyimizin arası 10 kilometrdir. Bu arvada da, rəhmətli arvada da, tez-tez gedən arvat deyirdilər. Həqiqətən tez-tez gedirdi. Bu yazıq həmişə, bax, bir dənə başı yoxdur, bax, başının üstə bir qazan qatığı qoyurdu. İki dənə qazan, hər əlində də iki qazan. Bu, o qədər tez-tez gedirdi ki. Nəysə, bizim də Sovetdə bir müəllim olubdu, heç kimə maşın saxlamırmış da yolda. Heç kimə maşını, heç kimin maşına götürmürmüş. Məsələ, gəlirmiş, yayında möhkəm istisiymiş, görüb arvat gedir də, bu saxlayıbdı ki, arvatın adını Allah'a tapam, çəkir, sarana qədər. Deyib ki, xala, gəl, əyləş, deyib, yox, yox, bala, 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 sən get, mən tələsirəm. Nəysə, müəllimlə başa düşmüyüb də, nə? Nəysə, müəllim də sürüb gedib, sonradan oturub bir neçə gündən sonra başa düşüb ki,
Bu ne demek de? Ya sen git, ben tələsirəm. Başından ölkən gideceğim. Ha, indi Elziye deyirəm, gel otur, gözlürəm. Yedal deyir, yok Elziyenəm. Sen git, ben tez qaydayacağım. Tez qaydayacağım. Sabahın elə buradan Allah'tan sağ ol. Çok sağ ol. Dürənlər, çəkişə baxdım, vallahi çok hoşuma geldi. İnşallah. Salamat çıxma, evimiz sizin başa çıxasın, yaşayan kardeş. Seninle bir dilerim, xayiş edelim ki, Samaya nəleylə, Gülü nəleylə getirəsən. Ya, ya. İman ki, bax, yüzünüzə görə demirəm, yaşayan kardeş. Həqiqətən də Gülü nəleylə o kadar çox istəyirəm. Biz siz də sən üzünü görmüşəm, deyir, bir karşı-karşı bizə üzünü görmüşəm. Elə bir ki, ondan həqiqətən də mənəvi bir ana qayğısı gördüm. And olsun Allaha. Mənim anam hər saat gəlmir, dünən gəlmişdi ama. Hər saat gəlmir. Ama elə bir ki, anaların qayğısını çox istəyirəm. Sen yaxın gel. Bizimlə güllü anayla şey istəyirəm. Deyəsən, sağ şalvar kofta almağın vaxtıdır. İndi sən canı olan budur, yoxsa elə bunu giyinir? Valla 2-3 dənə cinsi var. Hə, giyinmir. Yox, giyinmir yox. Cırıqlayıb hamısın dizini. Niyə cırıqlayırsan, qaqa? Dizini qoruyur, hə. Bax, dizləri onu olurdu. İspartinin şalvarları var. Birini siz almışsınız, birini de nadir. Var da yani. Bunu bir de giyinirmə də, çəkilişdir. Var, hamısı var. Ama hamısı böyle. Bir de səni bax, belə görsəm çəkilişdə. Bax, bu vəziyyətdir də, mənlə incimem. Hamısı var, ama bu vəziyyətdədir. Ləyəxli paltarın yenəyini, yoxunsa gedək ayrısını alaq. Hansı, cavan oğlansın, ne sənin taylarım deyə qa, Gülü qaqarın yanında kurs örgənir. İş görəndə şükürəsiz verir, dəcələr. YSB-nin anı? Bax, şikayət, birinci şikayət gəlibdir. Ki, Hüseyin'i evə tapa bilmir. Bazın piyada gedir mağazına, aynı onu alma. Deməli, sən gedirsən mağazına, 4 saatdan sonra geldiğinə görə məcburdur uşaq 3 kilometr yorub piyada gedir. Dürənlər. Çörəyə. Niyə YSB-lə gedəndə tez qayıtmırsan ki? Çörəyə mal göndərmişdim. Dedim ki, tez qayıt. YSB-lə tez gedər. Get. Deyir qaqamı deyirəm, niyə Hüseyn YSB-lə getmir? Deyir, gedəndə gec gəlir. Gec. Fikir ver də. Fikir ver də, sən bunun bu hərəkətinə fikir ver. Söz verir ki, da tez gələcəm. Getməyə. Bir də elə hərəkət olacaq. Gedəndə qaydasından vaxtındır. Nə deyirəm? Bu, axırıncı şansındır. Bax, sağa birdən də mi VSB-t almaq istəyirdi, amma dedim alma. Bu görə hələ birini nəsə doğruda bilir özünü. Ağıllı olsan, vaxtında gedib gəlsən, ikinci VSB-t də gələr. Yox, əgər gedib siqaret almağa, su almağa gedib, 3 saatdan sonra gəlsən, da heç nə. Oldu. Da getsin də və ona görə almışıq ki, kömək eləsin. Amma gedib orada saatlarla vaxt itməsin. Vaxtında gəlsin ünvan başına. Oldu sen. Ergün yorulmayasınız. Sağ ol, sağ ol. Vəziyyətin ana palçıq gətir. Sağ olun, gözəlliyim. Yorulmuşam. Ergün, Rüstəm Sultanla danışmışsan qapıları. Yox, hələ vaxtda, hələ vaxtda var. Hə, deməli barını suluyub vurursunuz mu suvağı? Ehtiyatlı ol, şeyin, ehtiyatlı ol. Köməli ona qazanalım. Krasovkanı giyin, Spartinli şalvar giyin. Bax bu ne daha Hüseyin, o quyu qazanlar olur, artsan quyusu qazanlar. Valla onların şalvarı sənin şalvarından ləyəxli olur. Baxmısan o aqırqat çiçiləri olur. Bax onların yazıqların paltarı, paslarının mazıtlı olur. Dədən? Bax eynən Hüseyin, ey cavan uşaqsın. Özünə bir bax da, ha? Bir günə bak maşallah. Koftası adam gözünü sağdılar. Hı? Koftasının rengi adam gözünü sağdılar. Valla ne işi olur? Ne iş paltarından ha? Sarı gelmeyenler sarı gel giyin. Bir tane şal var değil. İş paltarı tapmadım diyeyim ki çöktü boyu giyince. Narası şal var Allah'ım. Bir aydan sonra söyüşe gelir. Ailesi. Daha sonra ailesini aldım.
Köranı getirdim. Dəhkədən olanlar. Bizə dözmür paltar. Bilsən niyə? Sinekli işləyirik. Pol vuranda dizləri gedirik. İş paltarı bizdə problem olur. Nədir şanın menyu? Bunun kontrol bankası, salat verdim. Yox, o yemək nədir? Yemək bozbaş. Qoyun ətindən? Hə. Bozbaşıyla bir ətdənin. Ət var mı? Hə, qoyun ətinin qutardı bozbaşda. Ama malatı durur. Malatı durur. Bir gün qabaq deyərsən, değil mi? Elə bax, akşamdan deyək ki, mən bura gələndə səhərdə alım gətirim. Səhərlik 3 günlük. Sabahda da var, 3 günlük də var. Hə. Oldu. Mənim şəhərin yanında gətirə yədədir. İş gedir. Hə, Allah xeyir olsun. Nədər ki? Yaxşı, əla. Ana, nə tərzə vəziyyət? Alın, pişir alın. İşi yedə qadan alın. Yaşayın. Natıqa bir quyu qada bilərsən. Hə? Natıqa zamlıdırma. Bir tünel qadasan, mağazindən evin arası biraz salar. Allah Şəhliyanın evindən çox-çox xeyir verir. Onun üçün Şəhliyə deyirəm, mən də adım bilmirəm. Hə. Ula təzərdə biləm ki, Şəhliyanınızdır. Allah çox-çox xeyir versin. Sağ ol. Ben artık kardeşimize de Allah çok çok iyi versin. Neyse günü fırsat tapıp diyebilmirim. Ana evin var mı senin? Varım da ha. Allah'ım. Evin büyüysen balacası. Evet büyüyü de benim balacası. Bir oğulsan ha? Var. Neçə evladın var? 3 tane. Allah korusun. Sağ ol. Allah korusun. Hə, Şanır bacı, ev gündən günə gözəlləşir, yavaş yavaş ev oxşuyur. Thank you.
Buyurun gel. Tezgi gedirəm, sözündən, tapşırığından, nəsə bir çatışmayan. Mənim hər şey yaxşıdır, qaydasında durmuyun. Şəhərdə salam denəm, Allah işindən də xeyir versin. Təşəkkür edirəm, minnətdarım. Mənim şəhərdə yəni tək kubik yeriz miyə? Allah qoysa, hə. Əlbəttə ki, yaxşı olardı ama. Onun çorası olmasa, onun içərisində aboy saxlamayacaq, ha. Hə, niyə saxlanmış? Mən təşkilçdə baxdım, deyək, təkkubik olacaq, silahlı zarzını olmayacaq. Valla təkkubikdə çatınmadı. Mənim öz evimi, şubakını qonsu sevmişim, aboy sistemi qalıqda, hər şey hazırdır. Yağış yağan kimi istəyilən arıqamsı istanır, onun dərdən aboy vurmuş. İndi bir inşallah çöğün sıvıyı, sonra aboy vurmuş. İmkan olsa, cüt olsa yaxşı olar. Gəldi, imkan yoxdur qadana. Hələ təhki çatdıra bilmirik. Heç bir daş alınmalıdır. Doldu, Şanaz bacı. Gedirəm, sözün, tapşırınız. Çox sağ olun. Heç nə yox. Nəsə kəsir varsa, nəsə lazımsa, gələndə alaq sabah. Yağ var. Yağ var, kəsir var. Bir də çay azalıq. Quru çay azalıq, oldu. Bir də getirmək istəyirəm. Yox, da nəyə getirəm. İnşallah. Ol, sağ ol. Dəyərli izləyicilər, Şəhriyar qardaşın evidir. Ustamız artıq 4 daş qaldırıb. Здравствуйте. Это нормально? Салам алейкум. Яхшылыкты, шүкүр Аллаһка. Өзүңүз. Сау бол. Шәһәрләр мәллим. Салам. Нәрсә дә вәзир? Сау бол. Бүтән зәйләр салам бирәм һәр биренә. Аллаһтан үзен өмер жан саулыгы арз итәм. Аллаһ жаныңызны сау эләсен. Чөк сау. Кеш бура. Aşağıda qardaş, necəsən, nə var? Sağ olun, eşim, necəsən, nə var, nə yox? Sağ ol. Çox sağ olun, bütün sizin ailə üzvlərinizi salamlayıram. Allah canınızı sağ edəsin, videolarınızı izləyirəm. Təşəkkür edirəm sizə, köməkli edən hər kəsdən Allah razı olsun. Əl tutmaq əldən qalıb, belə bir deyim var. Kim kimə dəstək olsa Allah onlardan razı olsun. Mənim qardaşıma da köməkli edənlər və Allah canını sağ edəsin. Təşəkkür edirəm, Allah malınıza, mülkünüzə bərəkət versin. Təşəkkür minnətdar. Allah canınızı sağ olasın, Yaşam Rabbisin. Qardaşı tanımadım. Qardaş mənim dostumdur. Xoş gəlmişsiniz. O qardaş da tanımazsın. Ağlanı gel, tanımazsın. Ola bilə çək. 17 qutaran, 17 dəqiqə qədər çək. Dayanmadan. Geç 17'de saklayacağım. Ha? Ne çektin? Çektin öyle buralar şey. Başım güzellenir. Niye? Bilmiyorum. Herkelemi ne? Herkelemi çek. Bağı çek. Ben özümde götürebilirim onu. Hani götürmüşsün. Ha? Program hüyanı sende. Yok. Sağ olun. Program hüyanı sende. Gel al kubiti. Kubik geldi mi? Her bir program var. Hazırsa tabii. Kubik'e de çeyde. Çorlu poldur bildi. Çorlu poldur. Ha? Bir çorlu pold. Bir çorlu pold. Evet, ne göre? Döyelim ki kurtaran gibi düzüm ben çorlu poldurum.
2 kuluyu koy baba. Yığa bile. Onun üstünde noldan ağır 6 metre kuyuya köyüklü ayak altı yapıyor. Yan değilim ki çekişlerim. Bir ayrı değil mümkün değil, ayak altı yapıyor. Yok ki yok. Çölden 10 metre. Girmeye çıkmaya yer yok. Erem ki 3 günlüğü çekeceğim 10 gün. Tir ne sene lazım bu? Tir indi yerini koymuşum. Ben arada 12 tane orada lazım. Arası 30 tane lazım. Hay Allah. Öyle 600 mal tir ediyor. Eylesin ben ona da. Yok diye Kur'an hakkı. Ha niye gelmiyor? Böyle. Allah hakkı. Vur mu lan? Vur mu? Öyle yüngür vardı. Yani gitti de benim. Bir ya demem şey yetişir. Ne tutuyor? Ne demişsin? Kubika göre de dedi kubik hörgü hörü tutarsın. Hörgü hürlendirsen fikirleştiriyor. Bunun 6 milim var da. Sen tesadür eyle de. Şimdi o kubiki beretez. Hamzı hörün yuva yuva. Ona sonra ayak altını kurur. Oradan da bir tullansın böyle. Gel onda 2 tane fayda tutasın. 5 mantı bir şey. Tak da şehriye kömeli de. 10 mantı bir şey. Üstüye kömeli de kadına. Vallahi Allah hakkı yoksa dediğin. Yani kubikin pulu güzelde bilmemişim. Kıtır göndermirler. Ben sen boş çekeyim şimdi. Ne oldu? Ne oldu bacım? Yok hep bizim için. Yok dur. Bas kessin o adamı. Şimdi lan gitme karşı edin. Ben bir cedene girişim. Ben gitmeyeyim. Kimden de artık derecede karşı edeyim. Ben gözlüğümle. Ben materyalımı vermiştim. Bir cedene alt. Alt trenin çoğunu kolu bir bana, ondan sonra üstü özümüz verersiniz. Ben ne var ne yok? Ben çatım oraya. Her şey değil mi zor? Bir maşın taş lazımdı. Akşam harda olasın sen, rayonda olasın. Sen misin şu anda? Ha? İyiyim. Ha, tuz şebesi de akıllı değil. Anladın mı? Evet. Ha, indi akşam. Yoksa sen akşam dakika olasın rayonda. Ben günlük çektim, bir de gelen pazarda. Şimdi bize akşam hersin yoksun diyebilirsen bizim akşama kadar tutabilirsiniz. Sen danış da sen danış, bize her şey yoksun diye. Eğer sende alınmırsa gidip biz ayrı yerden götürelim. Burada lengit bir et de usta. Usta bugün akşama kim çitemeye var da. He. Yani sabah bu vakte kadar. Yok. Sen hemen bize kadan alın. Bir neyse saatten sonra çalış, konkret dene. Yoktu da ne bizim daşımız sabah seher seher'e kadar, saat 9-10'a kadar. Usta tezden işliyor, 7'de işliyor. Danış da yapıyor, bize 1000 tane de taş olsa, 1600 olur 1000 olsa. Maa hersin yoksun denen, kadana ustanı bir gün burada lengitmeyeyim, siz koymayın. Hersin yoksun denen, alınırsa pazardan gidiyorlar. Usta ne kadar, neyse kub şey lazımdı bura? Ha, çorlu pol. 3 kub çorlu pol lazımdı. Arabası bir 30 nerede bunlar. Onda var mı? 15-6 yer, 15 yukarı. Yok, 30'dan 6'a gidiyor. Ha, 6'a gidiyor. 6'a gitsin ki, ben onu düzüyüm. Çoğunu kovuruyor ki, kubiyi tökülen 50 lanayla bura. Gel ya! Ondan sonra üstü hava alırsın, ne olur? Mağazası atlardımdı ki, o yağmadan 1.20'ye içimde orada düşen palçığı var, bir şey var. Tüt çık. Eğer altında istemiyorum. Ay, o Estonya balayı diye. Onda gerek burada 20 gün beri.
kısa müddette gelmişim cuma günü. Hadi onu da vurup Allah'a da olsun. Be. Yarımçık koyup işin çıkmış onun diye. Aç be. Es. Ötü ne diyor? Nesi yok olsun? Değerli izleyiciler, çekişimiz sona çattı. Allah her birinizden razı olsun. İnşallah ikinci çekişimizde görüşeceğiz. Değerli izleyiciler, gördüğünüz yarım tikili ev satılır. 14 sot torpağın içerisindedir. Ev yarım tikili vəziyyətdədir. Evdə bəzi işlər gördük. Elektrik xətti də çəkilibdir. Ev ümumilikdə torpaqla birgə 14 min manata satılır. Təcili olaraq satıldığı üçün qiyməti aşağıdır. Deməli, evin həyətin içərisində tövlə də bünövrəsi qazılıb, tökülübdür və gördüyünüz kimi 2000-ə yaxında mişar daşı var. Hasara çəkilibdir. Demək olar ki, torpaq hər bir tərəfi hasarlanıbdır, yəni setka vasitəsilə və ev isə gördüyünüz kimi bütöv bünövrə qazılıb və kürsünün bir neçə daşı hörülübdür. Evin içərisində pol da vurulubdur. Deməli, dəyərli izləyicilər, ev pol vurulubdur, suvaq vurulubdur, aynalar qoyulubdur. Yəni, evin iki otağı, hamam ayaq yolusu tam vəziyyətdə olmasa da ancaq böyük bir iş görülübdür. Yəni, bu isə poldur, tərsinə vurulub ki, ləkələnməsin. Deməli, ev cüt daşla tikilibdir, özünüz də baxırsınız, görürsünüz şahidisini. Haranı açıq, buranı? Aman. Hı. Açar hanı bəs? Açın zəhmət olmasa. Yəni, həqiqətən sərfələ bir qiymətdir. Yəni, burada böyük bir iş görülübdir. Nəzərə də alaq ki, torpaq sahəsi böyükdür, yəni 14 sot böyükdür. Əlavə burada 2 evdə tikmək mümkündür. Bərdə rayonunun Cərri kəndindədir. Yevlax yoluna yaxındır. Yəni yolun Bakıya, Bakı yolunun demək olar ki üstündədir. Bura hamam ayaq yolu bir yerdədir. Saf etmirəmsə, bəli. Unutaj da qoyulubdur. Qapına çıxış üçün. Deməli, kanalizasiya xətləri çəkilibdir. Hamamın elektrik xətləri çəkilibdir. 2000 almaq istəsə bizimlə telefon əlaqəsində olsun və qiymətini qeyd etdiyi 14 min manatdır. Yəni 14 min manata həm o tikilini alacaqsınız, həm torpağı, həm də yerdə gördüyünüz 2000-ə yaxın mişar daşıdır. Bəlkə də çoxdur. Yəni biz təxmini göz qərarı baxıb deyirik. Sadəcə olaraq ev sahibi burada yaşamır. Bəli. Hə, böyürü də çəkəcəyik. Kanalizasiya çəkilibdir. Kanalizasiya. Bəli, kanalizasiya xətti də tam hazırdır. Deməli, göstərəcəm. Deməli, gördüyünüz kimi kanalizasiya borusu da var artıq. Yəni bunu alan insan üçün hələ vəziyyət olmayacaq. 5 metrdən artıq kanalizasiya su var. Borusu da çəkilibdir. Həqiqətən dəyərli izlədə sərfəli bir qiymətdir. Yəni bu vəsaitə bəli, daş da mən yəni qeyd etdim. Demək olar ki daşla evin yerdə qalan işini görmək olar bəlkə də. Olar. Yəni tikili də çox keyfiyyətli bir vəziyyətdə tikilibdir. Bəli, daş da var. Təxminən 400-ə yaxın daş hasara
yığılıbdır. Bəli, bir maşında qumu var. Yəni hazır bir işdir, alıb maksimum 3 aya tam təmir edir, yaşamaq mümkündür. Gəşək gedir. Oldu bibi. Çox sağ ol. Gedirik çəkək. Sənədləri ehtiyaclar, sənəd istəyən versin, haçarı da ver bizə ya. Yox, olar kimi hansısa bir müştəri gələr, gəlib sizdən götürsün, baxsın da evin içinə. Biz bir də oradan bura gəlməyək. Sənədləri var da, hər bir sənədi. Özü deyibdimi sənədli sizə? Bəli, sənəd fərqi yoxdur, bizdə sizdə qalsın. Yəni, olar ki, kimsə gələr baxmağa, biz evdə olmarıq, rayonda olmarıq, bir də gəlib əziyyət çəkməsin. Sizlə... Lazımdır, götürün. Yox, o sizdə qalsın. Deməli, sənəd. Evin sənədi də var, bələdiyyə sənəddir bu, yoxsa dövlət reyestrindən keçirib. Bələdiyyə sənədidir. Hə, bələdiyyə sənədidir. Cəhərli bələdiyyəsi yazıb sizə bildirir ki, bələdiyyədən ehtiyat fondu, torpağı 02 həyatı, torpağı islahat haqqında qanun 19-cu maddəsinin 2-ci abzasına əsasən vətəndaş Hənifəyə Dilqəm Hüseyn oğlu satılmışdır. Vətəndaş torpağı satılması barədə bələdiyyə 20.04.2007-ci tarixdə 4 sayılı qərara qəbul edilmişdir. Odur ki, müvafiq yer quruluşu sənədləri hazırlanmışdır. Bəli, torpağın bələdiyyədən çıxarılmış sənədi də var. Evdə qeyd etdiyimiz kimi, evin demək olar ki, 50% işi görülüb. 50% işi görülüb, yerdə qalan mişar daşı tam var, qumu tam var. Yəni bu evi başa çatdırmaq üçün sizə əlavə olaraq 100 kisə simet lazımdır. Və usta pulu, bir də evin içərisində gedəsi, yəni pol, pataloq və ümumi dam örtüyünün vurulması üçün sizə deməli vəsait lazım olacaq. Ev təxminən elə başa düşürəm ki 11-in 14-dədir. Səhv etmirəm sizə. Onlar da şəhərlər 11-in 14-də. 11-in 14-də olar. Yəni gözəl bir quruluşda ev tikilib. Yəni üstü müvəqqəti olaraq vurulub ki, yəni ümumi tikiləndə üstü götürülsün. Gəl şəhər. Yəni tam ətraflı məlumat üçün real alıcılar bizimlə əlaqə saxlayarsınız. Tam ətraflı ev sahibi ilə əlaqədə olarıq. Yəni istəsəniz ev sahibinin nömrəsini də verərik sizə. Yəni sahibi Rusiyada yaşayır. Yəni evin sahibi ilə ətraflı danışıb inşallah özünüz razılıq əldə edərsiniz. Və qeyd etdiyimiz kimi bura isə tövlədir. Gördüyünüz kimi tövlənin bir növrəsi də qazıldı və burada uşaq sakitdir. 3 dənə deməli əlavə yarım tikili bölünübdür. Yəni bir hissə tövlədir. Çox güman ki yerdə qalan isə tövlə üçün nəzərdə tutulan yəqin ki yem ehtiyatlarının saxlanması üçün anbardır. Və qeyd etdim. 2000 ədəddə bəlkəm çox, bəlkəm biraz az burada mişar daşı var. Yəni evi tikilməsi üçün lazım olan mişar daşı tam burada var. Həqiqətən dəyərli dostlar, əziz biz izləyən insanlar, həqiqətən çox sərfəli bir qiymətdir. Yəni indiki vaxtda hamımız bildik ki, torpağın sotu, yəni bu yerlərdə ən azından 700-800 manatdır. Yəni 14 sot torpağımız təxminən 1400 manat vəsait edir. Daha doğrusu üzr istəyirəm 8400 manat. Yəni 700 manatdan götürsək 10 sotumuz 7000 manat, 4 sotumuz da 2800. 9-10000 manata qədər elə bunu tay torpağı eləyir. Böyük də bir ərazidir. Yəni kənd üçün əlverişli bir ərazidir. Yəni həyat böyük. Xüsusən də tövlə üçün, yəni malqara saxlamaq üçün əlverişli bir ünvandır. Əlaqə saxlayarsınız, tam ətraflı məlumat və burada 3000 daş. Bir cərgəni saysan bilərik. Başdan saymışsan. Hə burada 3000 daş var. Bibi burada nə qədər daş var bilmirsiniz? Mindən çox deyil Bibi. Özü deyil miyim? Özü deyil miyim? Özü deyil miyim? Yəqin ki əlaqə saxlayarıq. Real alıcı olarsa
Qardaşın nömrəsini verərik. Ha, 2 kamaz, 3 kamazsa elə burada 3000 daş var. Hə. Girişi də buradır da. Giriş də buradır. İki tərəfli yol var. Böyük maşın üçün. Əla, inşallah əlaqə saxlayarsınız, real alıcılar. Əlaqə saxlayıb tam ətraflı məlumatı ev sahibindən də əldə edə bilərsiniz. Sağ olun. Kimi saydım 1000 dənə. Nətə? Yarıya kimi saydım, yarıdan hələ bəli 1000 dənə. Eləmi? Özünə gənə əlaqə saxlayım, özü bilir də mən tapdırarım. Daş çoxdur. Daş çoxdur. Çox sağ olun bizi sona qədər izlədiyiniz üçün.